Azərbaycanda regionların inkişafı, qurulan infrastruktur təkcə turizm yox, digər sosial-iqtisadi xidmətlərə əlçatanlığın artırılması baxımından böyük önəm daşıyır. Xüsusilə də bölgələrdə həyata keçirilən icbari tibbi sığorta üzrə pilot layihələr bu mexanizmin bütün ölkə üzrə tətbiqi üçün ciddi əsaslar yaradıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyi, publik hüquqi şəxs təbibin yaradılması haqqında prezident fərmanı və tibbi sığorta haqqında yeni qanunun qəbulu ilə isə artıq bu sahədə hədəfləri konkretləşdirib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin tibbi sığorta departamentinin rəhbəri Vüqar Qurbanovla söhbətimiz bu barədə olacaq. Vüqar bəyim, xoş gəlmişsiniz. Xoş gördüm. Ölkədə aparılan islahatların bir hissəsi də heç şübhəsiz ki, səhiyyə sahəsinə də aiddir və ələ xüsus da tibbi sığortaya aid. Ölkədəki əhaliyə və fiziki şəxslərə tibbi xidmətlərin səmərəli həyata keçirilməsi üçün sığorta çox vacibdir və ələ xüsus da icbari sığorta. Hal-hazırda icbari sığorta regionlarda pilot şəklində tətbiq olunur. Onun uğur faktorları varmı? Artıq bu haqda danışıla bilərmi? Və statusu nə yerdədir? Bu haqda bizə məlumat versəz, maraqlı olar. İcbari tibbi sığorta Azərbaycan Respublikası üçün yeni bir layihədir. Yəni, bu artıq 2 ilə yaxındır ki, davam edən bir layihədir. Cənab Prezidentin ölkə üzrə səhiyyə sektorunda apardığı istihadların davamı olaraq tədbiq olunan bir layihədir. Bildiyiniz kimi, uzun müddət ki, Azərbaycan Respublikasında çox sayda tibb müəssisələri yenidən inşa olundu, bəzi tibb müəssisələri tam təmir olunaraq istifadəyə verildi və həmin yeni inşa olmuş və tam təmir olunmuş tibb müəssisələrinin hər birinin tibbi texniki təminatı yaxşılaşdırıldı. Qadır potensialı üzərində xeyli işlər görüldü ki, bu da artıq səhiyyədə icbari tibbi sığortanın tədbiqini artıq vacib amillərdən etdi. Çünki icbari tibbi sığorta layihəsi artıq səhiyyənin maliyyələşməsinin tam fərqli bir sistemlə həyata keçirilməsini təmin edən bir layihədir. Yəni, icbari tibbi sığorta Azərbaycan Respublikasının tədbiq olunmamışdan öncə bütün dövlət səhiyyə sisteminə daxil olan tibb müəssisələri dövlət büdcəsinə maliyyələşirdi. Amma icbari tibbi sığortanın tədbiqi artıq bu maliyyələşmə sisteminin dəyişilməsindən səbəb olacaq. Yəni, tibb müəssisələri artıq göstərdiyi xidmətin əhaliyə verdiyi xidmətin qarşılığında ödənişləri əldə edə biləcək ki, bu da həm tibb müəssisəsinin xidmət spektrinin genişlənməsinə, rəqabətliyinin artmasına, tibb müəssisələrində göstərilən tibbi xidmətlərin keyfiyyətini artırılmasına səbəb olacaq ki, müştəri potensialını, müştəri portfelini artıra bilsin. Bundan başqa da icbari tibbi sığortanın tətbiqi həmin tibb müəssisələrinə daha geniş fəaliyyət istiqamətləri açacaq. Bu da nəticədən olacaq, həmin tibb müəssisələri özləri üçün əlavə müştəri portfelləri əldə etmək üçün səylər göstərəcək, yəni korporativ müştərilərin cəlb olunması üçün işlər görəcək ki, bu da artıq həmin tibb müəssisələrinə daxil olan vəsaitin artmasına səbəb olacaq. Maliyyələşmə haqqında danışarkən biz bir neçə məqamı yəqin ki, qeyd edə bilərik. Bu, dövlət büdcəsində olan yükün azalılmasıdır bir tərəfdən. Bəli. Eyni zamanda da bu sahədə rəqabətin artırılması keyfiyyətə gətirib çıxaracaq və diferensial yanaşma artıq olacaq burada. Yəni, yükdən asılı olaraq, xidmətin səviyyəsindən asılı olaraq bu dayanıqlılıq əldə olunacaq. Əlbəttə ki, yəni, tibb məsələləri artıq göstərdiyi xidmətin qarşılığında ödəniş alacağı üçün bu xidməti göstərən tərəf də tibb məsələsində çalışan həkimlərdir, orta tibb işçiləridir və həmin yükün həcmindən asılı olaraq da icbari tibbi sığorta agentliyi artıq bu təcrübəni tətbiq edib pilot ərazilərdə. Tibbi xidməti göstərən tərəf, yəni tibb məsələsində çalışan əməkdaşlarımız, həkimlərimiz göstərdiyi xidmətin qarşılığında həm yüksək əmək haqqı məvacib olurlar, həm də ki, göstərdiyi xidmətin qarşılığında əlavə bonuslar əldə edirlər ki, bu da dünya üzrə tətbiq olmuş normativlərə əsaslanır. İcbari tibbi sığorta hal-hazırda 3 regionda uğurla tətbiq olunur. Bunlar Mingəçevir şəhəridir, Yevlax rayonu və Ağdaş rayonu arasında hal-hazırda tətbiq olunur. Bəli, hal-hazırda tətbiq olunur və bunlardan ikisi Mingəçevir şəhəri və Yevlax rayonu artıq 2-ci ildir ki, icbari tibbi sığortanın tətbiqindən faydalanır. Ağdaş isə artıq 1 il fevral ayında tam olacaq ki, bu icbari
tibbi sığorta layihəsindən faydalanır. Bu müddət ərzində İcbari Tibbi Sığorta Agentliyi həmin tibb müəssisələrində kifayət qədər dəyişikliklər həyata keçirdi. Bunlar həm struktur dəyişikliklər həyata keçirdi, həm xəstəxana daxilində tibb müəssisələrində xidmətin keyfiyyətinin artırılması üçün addımlar atıldı. Azərbaycanda ilkin səhiyyə xidmətinin, yəni ailə həkimliyi institutunun qurulmasına həmin regionlarda nail ola bildi. Və bizim üçün prioritet məsələlər var idi ki, əhali tibbi xidməti əlçatan olaraq əldə etsin və ikinci məsələ də əhali tibbi xidmətləri daha yüksək keyfiyyətdə əldə edə bilsin və həmin pilot ərazilərdə də agentlik bunların hər birinə nail ola bildi. Bunun da nəticəsi olaraq biz İcbari Tibbi Sığorta Agentliyi həmin regionlarda sorğu əhali arasında və tibbi işçiləri arasında məmnuniyyət sorğusu keçirdi. Yəni uğurun nəticələrini sorğu vasitəsilə tək uğurun demək, bizim bizim istəyimiz o idi ki, yəni biz çatışmazlıqlarımızı kənardan bizə bildirən bir şəxslər olsun, insanlar olsun və yaxud da qurumlar olsun. Bizim məqsədimiz əsasən çatışmazlıqlarımızı aşkar eləməli idi ki, gələcək illərdə bu çatışmazlıqları tez bir müddətdə aradan qaldıra bilək. Sorğunun nəticəsindən əsasən əhali arasında məmnunluq səviyyəsi bizim gözlədiyimizdən, yəni 90%-dən yuxarı oldu. Bəzi çatışmazlıqlar da əlbəttə ki var, çünki bu yeni bir layihədir. Bu çatışmazlıqlarda çox qısa müddətdə aradan qaldırmaq üçün agentliyimizin rəhbərliyi tərəfindən tapşırıqlar verilir və bu aradan qaldırılır. Və bizim üçün də vacib olanı ölkə üzrə bildiyiniz kimi artıq keçən ilin axırında Cənab Prezident tərəfindən artıq 2020-ci ildə ölkə üzrə İcbari Tibbi Sığortanın tədbiqi ilə bağlı fərman imzalanıb və 2019-cu ildə agentliyimiz artıq həmin layihənin uğurla həyata keçməsi, başlanması üçün addımların atılması ilə məşğul olacaq. Bunlar da dövlət səhiyyə sisteminə daxil olan tibb müəssisələrində IT infrastrukturunun qurulması, proqram təminatının tam hazır olması və xəstəxanalarda tibb müəssisələrində təminat verilən həmin proqram təminatlarının artıq İcbari Tibbi Sığorta Agentliyinin portalına inteqrasiyasının təmin olunması, bazı zərfinin hal-hazırda isə xidmətlər zərfinin tam təkmil şəkildə hazırlanması və 2020-ci ilin ilk günlərində əhalinin bu xidmətlərdən tam faydalanmasını təmin etmək üçün addımlar atılır. Və agentliyimiz bu iş üzrə də operativ işləyir. Vüqar müəllim, IT infrastrukturu haqqında danışarkən, ələ xüsus da səhiyyə sahəsində biz mütləq əhalinin həmin o infrastrukturdan, həmin o IT infrastrukturu vasitəsilə təmin olunan əlçatanlıq haqqında da danışmalıyıq. Əhalinin imkanı olacaqmı hər hansı bir çatım əldə etsin öz fərdi elektron kitabçalarına? Çünki bu böyük bir məsələlərdən biridir digər ölkələrdə də, həmçinin də MDB məkanında. Bu həmin o kitabçaların tətbiq olunması və onlayn olaraq orada saxlanılması. Belə bir planlar varmı? Əlbəttə ki, agentliyimizin əsas məqsədlərindən biri hər bir sistemin elektronlaşdırılmasını təmin etməkdir. Yəni biz pilot layihənin tətbiqi dövründə də ilk günlərdən bizim məqsədimiz artıq kağız dövriyyəsini bitirib artıq elektron dövriyyəyə keçməkdir və pilot ərazilərdə bunun tətbiqini uğurla əldə edə bildi. Ölkə üzrə tətbiqində də bizim sahə bildiyiniz kimi biraz səhiyyə sahəsi biraz fərqli sahədir. Yəni burada xüsusi konfidensiallığa ehtiyac olan bir sahədir. Məlumatların həkim sirrinin, xəstə sirrinin qorunmasına ehtiyac olan sahələrdən biridir. Və bunun üçün də agentliyimiz kifayət qədər daha ciddi addımlar atır ki, bu gələcək üçün bu sizin dediyiniz kimi hər bir şəxsin şəxsi elektron kitabçasının hazır olması və həmin kitabçaya daxilları özü haqqında bütün məlumatları əldə edə bilməsi. Xəstəlik tarixçəsi, bəli. Bu həm tibb məsələləri üçün əlçatan olmasının təmin olunması üçün də, həm də vətəndaşımız üçündür. Çünki tibb məsələləri İcbari Tibbi Sığortanın tətbiqi ilə müqavilələri tibb məsələləri olacaq ki, yəni vətəndaşımız respublika içində hər bir tibb müəssisəsinə sərbəst şəkildə müraciət edə bilər və elektronlaşdıqdan sonra artıq hər bir vətəndaşımızın kağızla deyil, yəni şəxsi kitabçasına artıq tibb müəssisəsi daxil olur, orada məlumatları əldə edə biləcək. Və gələcək üçün də artıq İcbari Tibbi Sığorta Agentliyinin portalında bundan bağlı addımlar atılıb və 2020-ci ildə bunun artıq vizual olaraq şahidi olacaq ki, bu sistem hansı şəkildə işləyir və daha uğurlu addımlar atmaq üçün də cəhdlərimiz davam edir. Mənə gəlir ki, hamını maraqlandıran məsələ sığortanın qiymətidir, haqqıdır, illik haqqı. Bu haqda məlumat var mı artıq? Bu haqda bir şey söyləyə bilərsiniz?
bilərsinizmi? Keçən ilin sonunda Milli Məclisdə artıq tibbi sığorta haqqının qanunu müzakirə olundu və qəbul olundu. Və orada da icbari tibbi sığorta haqqının nə qədər olacağı və hansı şəkildə toplanacağı haqqında bütün məqamlar öz əksini tapıb. Mən bir onu bildirə bilərəm ki, icbari tibbi sığorta haqqı bir sıra Azərbaycan vətəndaşları üçün dövlət büdcəsi tərəfindən ödəniləcək. Bunlar 18 yaşdan çatmamış Azərbaycan vətəndaşları, hamilə qadınlar, 23 yaşdan çatmamış əyani təhsil olan Azərbaycan vətəndaşları, əmək pensiyası və yaxud da ki, digər pensiya növləri əldə edən Azərbaycan vətəndaşları olacaq ki, bunlar işçi statusu olan Azərbaycan vətəndaşları olacaq ki, bunların sığorta haqqı dövlət büdcəsi tərəfindən maliyyələşəcək. Yerdə qalan kateqoriya insanlar hansı ki, əmək fəaliyyətindədirlər və müqaviləli olaraq çalışırlar. Bunlarda 2% işə götürən, 2% işçi tərəfindən ödənilməli icbari tibbi sığorta haqqı ödəniləcək. İşləməyən əhali qrupu üçün isə 120 manat həcmində sığorta haqqı təyin olunub ki, bunu da hissəvi şəkildə və yaxud da bir dəfəlik şəkildə ödəməli Azərbaycan vətəndaşı sığortalı ola biləcək. Bu yalnız Azərbaycan vətəndaşlarına şamil olunmayacaq. Müvəqqəti və yaxud da ki, uzun müddətdə əmək fəaliyyəti üçün Azərbaycana gəlmiş xarici vətəndaşlar da bu xidmətlərdən istifadə edə biləcəklər. Sadəcə bir şərt var ki, icbari tibbi sığorta haqqını ödədikdən sonra artıq sığorta olunan hesab olunacaq və xidmətləri tam şəkildə əldə edə biləcəklər. İcbari sığorta tətbiq olunandan sonra bu təbii ki, xidmətlərin səviyyəsini, həcmini də artıracaq. Bu, eyni zamanda sahibkarların üzərinə də böyük bir məsuliyyət qoyur. Yəni, səhiyyə sahəsində hər hansı bir sahibkarlıq fəaliyyətinə başlamaq istəyən fərdlər və ya şirkətlərin üzərinə. Onlara dair standartlar da dəyişiklik gözlənilirmi? Azərbaycan Respublikasında həmin tibb müəssisələrinə, yəni özəl tibbi xidmət göstərə bilən tibb müəssisələrinə lisenziyaların verilməsi artıq uzun müddətli tətbiq olunur. Və bu lisenziyaların verilməsi üçün rəyi hazırlayan qurum Səhiyyə Nazirliyidir. Və eyni qədərdə davam edəcək. Çünki bu işin professionalı, bu işi yüksək səviyyədə həyata keçirən bir qurum var. Bu da Səhiyyə Nazirliyidir. Və gələcək dövrdə də icbari tibbi sığorta agentliyinin xüsusi standartları olacaq ki, yəni həmin standartlara cavab verən tibb müəssisələri özəl tibb müəssisələrindən söhbət gedir. Onlar icbari tibbi sığorta agentliyi ilə müqavilə bağlaya biləcək və tibbi xidmətlərini Azərbaycan vətəndaşlarına həmin tibb müəssisələrində göstərə biləcəklər və ödənişinin də icbari tibbi sığorta agentliyi həyata keçirəcək. Bizim üçün vacib olanı Azərbaycan vətəndaşına keyfiyyətli tibbi xidmətin təmin edilməsidir. Bunu həyata keçirə bilən hər bir tibb müəssisəsi ilə də müqavilə imzalana bilər. Digər vacib məsələ də baza zərfinə hər hansı bir dəyişikliklər olacaqmı sığortasına? Bildirdiyim kimi parlamentdə artıq tibbi sığorta haqqında qanun müzakirə olundu və qəbul olundu və orada həmin pilot ərazilərdə tətbiq elədiyimiz baza zərfi dediyimiz termin artıq xidmətlər zərfi ilə əvəz olundu və burada artıq xidmətlər zərfində həm baza hissəsi olacaq, həm də əlavə təminat hissəsi olacaq. Baza hissəsində ilkin səhiyyə xidməti, yəni ailə həkimləri tərəfindən göstərilən xidmətlər və təcili tibbi yardım xidməti olacaq ki, bu bütün əhali qrupu üçün, həm Azərbaycan vətəndaşı üçün, həm xarici vətəndaşlarımız üçün burada məskunlaşmış ödənişsiz olacaq. Yəni baza hissəsini artıq avtomatik şəkildə hər bir şəxs əldə edə biləcək. İkinci isə əlavə təminatlar hissəsi olacaq ki, əlavə xidmətlər hissəsi və burada da stasionar müalicələr, ambulator müalicələr, fizioterapiya və digər xidmətlər olacaq ki, həmin xidmətlər bu ikinci hissədə öz əksini tapacaq ki, yəni bu hissəni əldə etmək üçün Azərbaycan vətəndaşı artıq sığorta olunan olması üçün sığorta haqqı ödəməlidir. Və son olaraq Vüqar müəllim, vurğulayağın icbari sığortanın tam ölkədə tətbiqi hansı zamandan gözlənilir? Cənab Prezidentin fərmanına əsasən 2019-cu il, yəni bu il icbari tibbi sığortanın hazırlığı ilidir. Tibb müəssisələri tam hazır vəziyyətə gətirilməlidir və 2020-ci ilin əvvəlinə artıq icbari tibbi sığorta ölkə üzrə tətbiq olunmağa başlayacaq. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, dəvətinizə görə. Sağ olun.